Reklamlardan sonra yenidən birlikdəyik, əziz tamaşaçılar. Bizə yeni qoşulan bütün tamaşaçılarımızı salamlayırıq. Dövlət İmtahan Mərkəzi 3 gün sonra buraxılış imtahanı keçirəcək və artıq buraxılış imtahanlarının qrafiki elan olunub. Ali məktəblərə qəbul imtahanlarının tarixi barədə də məlumat var. Bugün isə magistraturaya qəbul olanların qeydiyyat müddəti başa çatır. Qonağımız Dövlət İmtahan Mərkəzinin mətbuat katibi Xanlar Xanlarzadədir. Xoş gəlmisiniz Xanlar müəllim, sabahınız xeyir olsun. Sabahınız xeyir. Xoş gəlmisiniz Xanlar müəllim, salamlayıram. Xoş gəlmisiniz. Ayın 23-ü və 24-ü keçiriləcək növbəti buraxılış imtahanları haqqında məlumat əldə etmək istəyirik. Dövlət İmtahan Mərkəzi tərəfindən bilirsiniz ki, Nazirlər Kabinetinə müraciət olunmuşdu ki, hansı bölgələrdəki sərtləşdirilmiş karantin rejimi təşkil olunur. Həmin bölgələrdə xüsusi şərtlər altında təbii pandemiya şəraitinin tələblərinə uyğun olaraq imtahanların keçirilməsinə icazə verilsin. Və operativ qərargah tərəfindən bu məsələyə baxılıbdır. Mərkəzə artıq icazə verilibdir ki, bu imtahanlar keçirilsin. Ona görə də mərkəz tərəfindən hansı ki iyun ayının 24-də, 25-də daha sonra iyul ayının 2-sində, 3-ündə ki təxirə salınmış imtahanlar var idi ki, həmin zonalarda xüsusi karantin rejimi tətbiq olunurdu. Bax, indi artıq bizim icazəmiz var ki, ayın deməli 23-24-ü, daha sonra isə bir də növbəti həftə biz həmin o imtahanları keçirək. Eyni zamanda əvvəlki illərin məzunları ki var idi, onlar üçün də müəyyən şəhərlərdə, rayonlarda 1-ci, 5-ci ixtisas qrupları üzrə qəbul imtahanının 1-ci mərhələsi, eyni zamanda kim 11-ci təhsil bazasından kollecə sənəd vermişdi, həmin o şəxslər üçün də imtahanlar keçirilsin. Qrafik qoyulubdur Dövlət İmtahan Mərkəzinin saytına, daxil olanda elə 1-ci səhifədə, ön səhifədə, sol tərəfdədir həmin o qrafik. Mütləq şəkildə kimlər ki imtahan verməyibdə abituriyentlər, daxil olsunlar, o qrafikdən tanış olsunlar. Orada sol tərəfdə imtahan verən kontingent var. Yəni, kimlər imtahan verir? Sağ tərəfdə isə ayın 23-də və 24-də hansı rayonlarda bu imtahanlar keçiriləcəkdir? Ola bilsin ki, kimsə o qrafikdə özünü tapmasın, məsəl üçün, onun rayonunu tapmasın. O deməkdir ki, onların imtahanı növbəti həftə olacaqdır. Yəni, ayın 23-də, 24-də hansı imtahanlar ki olacaq, bütün deyək ki, Bakının zonalarını əhatə eləmir. Məsəl üçün, mən bunu deyirəm, bəziləri artıq veriblər, bəziləri indi bu həftə verirlər, bəzi rayonlar, yerdə qalan digər rayonlar isə növbət həftə verəcəklər. Mütləq şəkildə baxmaq lazımdır ki, sizin deməli rayonunuz orada varmı və yaxud hansı imtahanı verirsiniz? Burada həm buraxılış imtahanları var 11-ci siniflər üçün, tutaq ki, kimsə ola bilsin ki, Azərbaycan dili imtahanı var, Rus bölməsinin abituriyentləri üçün Azərbaycan dili imtahanları da keçilir. Bax, mütləq şəkildə tanış olmaq lazımdır həmin o qrafiklə ki, orada bilsinlər. Burada prinsip nədir? Cari ilin məzunları məktəbi hansı rayonda bitirirsə, həmin rayonun deməli, məktəbləri imtahan verəndə onları verirlər. Əvvəlkilərin məzunları isə qayda belədir ki, baxılır sizin şəxsi kabinetinizdə əlaqə məlumatları bölməsinə. Orada əgər siz yazmışsınız ki, faktiki yaşadığınız ünvan haradır, həmin deməli, faktiki yaşadığınız ünvanın imtahan günündə siz imtahanı verirsiniz. Yox, yazmamışsınızsa əvvəlkiləri məzunlarla söhbət gedir. Onda şəxsiyyət vəsiqəsindəki qeydiyyat ünvanına baxılır. Bax, bu prinsipi yadda saxlasınlar. Amma cari ilin məzunları məktəbi harada qurtarırlarsa, həmin rayonun imtahan günündə verirlər. İmtahana buraxılış vərəqəsi də artıq Dövlət İmtahan Mərkəzinin saytına yerləşdirilmişdi. Onlar daxil olmalıdırlar. Üç biz imtahana buraxılış vərəqəsi kateqoriyalar üzrə, müəyyən kontingentlər üzrə yerləşdirmişik. Özlərini orada tapırlar ki, hansı səhifədən onlar çap eləməlidirlər və çap eləyirlər. Buraxılış vərəqəsində də göstərilib ki, siz imtahanı hansı məktəbdə verirsiniz, tutaq ki, və saat neçədə imtahan binasına yaxınlaşmaq lazımdır. Pandemiya ilə əlaqələ bilirsiniz ki, biz artıq müəyyən şərtləri tətbiq eləmişik. İmtahan binasına müxtəlif daxil olma vaxtları müəyyən eləmişik ki, orada sıxlıq yaranmasın. Bax, bu məsələlərlə onlar imtahana buraxılış vərəqəsində tanış ola bilərlər ki, nə vaxt gəlməlidirlər. Digər bir nüans da var ki, hansı ki, əvvəllər bu nüansı yox idi. Sırf sərtləşdirilmiş karantin rejimi tətbiq olunan şəhərlərdə bilirsiniz ki, müəyyən icazə ilə siz bayıra çıxa bilərsiniz, evdən çıxa bilərsiniz. İcazə verilir imtahan iştirakçılarına. Yəni, imtahan iştirakçıları, onlar öz şəxsiyyəti təsdiq edən sənədi imtahan günündə yalnız və imtahana buraxılış vərəqəsini təqdim edirlərsə müvafiq qurumlara. Çünki bu baza, imtahanda iştirak eləyənlərin bazası müvafiq adiyyatı orqanlara təqdim olunubdur.
inteqrasiya sistemləri arası inteqrasiya prosesi həyata keçirilibdir. Ona görə də yoxlanış prosesi zamanı hər hansı bir narahatlıq olmayacaqdır. İmtahana buraxılış vərəqəsini siz göstərirsiniz, şəxsiyyət vəsiqəsini göstərirsiniz. Ancaq imtahan günü deyək ki, saat 8-dən, imtahan qutarsa saat 2-də, axşam saat 4-ə qədər də. Yəni siz burada çıxmalısınız, tutaq ki, öz evinizdən gedirsiniz, imtahanı verirsiniz və artıq qayıdıb gəlirsiniz öz yaşadığınız ünvana. Bu dəfə bir nəfər şəxsə də icazə verilir ki, imtahan iştirakçısını müşayiət eləsin. Əslində, biz bunu tövsiyə eləmirik, çünki lokallaşdırma aparılıbdır. Kim harada yaşayırsa, ora yaxın ərazidə, ora yaxın məktəbdə imtahanı verir. Ehtiyac yoxdur ki, kimsə sizi müşayiət eləsin. Amma indi olar, tutaq ki, indi bəlkə də hər hansı bir səbəbdən kimsə müşayiət eləmək istəyirsə, onda imtahan iştirakçısı buraxılış vərəqəsini çap eləyəndə, o həm buraxılış vərəqi, imtahan iştirakçının sağlamlığı haqqında bəyannamə, onlar hamısı bir yerdədir. Bir də ki, arayışı çap eləyir. Üç sənəd bir yerdədir. Həmin o arayışda da orada özünün məlumatları olur və onun ikinci hissəsində onu kim müşayiət eləyəcək, onun məlumatlarını daxil eləməlidir. Adını, soyadını yazır, şəxsiyyət vəsiqəsinin nömrəsini yazır və imzalayır ki, tutaq ki, həmin şəxs onun yaxın qohumu olmalıdır təbii ki. Həmin o yaxın qohum onu imtahan binasına qədər müşayiət eləyəcəkdir və sonra imtahan qutarandan sonra bir yerdə qayıdacaqlar yer. Bax, bu qaydada amma bir nəfərə icazə verilir. Yalnız bir imtahan iştirakçısı. Yəni, bu fərqi yoxdur da onun valideynidir və valideyn olsun, yox qonşusu, yox qohumu, bacısı ola bilər, qardaşı ola bilər, yaxın qohumu nəzərdə tutulur, nənəsi ola bilər, məsəl üçün deyirəm indi. Bax, belə bu prinsipə uyğun olaraq onlar müşahidə eləyə bilər və orada da həmin o arayışda da QR kod var. Tutaq ki, yoxlama bir zərurəti yaransa, həmin o QR kodla Daxili İşlər Nazirliyinin əməkdaşlarında bir xüsusi cihazlar var. O, həmin o QR kod oxunur və arayışın belə deyək də həqiqiliyi məlum olur ki, təsdiqlənir ki, onlar həqiqidir, yoxsa yox. Amma təbii bu hallardan sui-istifadə eləmək olmaz. Dəstək olmaq lazımdır, çünki çətin şəraitdə biz bu imtahanları keçiririk, insanların sağlamlığına diqqət yetirmək lazımdır və sui-istifadə eləsək, biz belə deyək də bu hallar çox olsa, elan elədiyimiz qaydalar pozulsa, biz gələcəkdə deyək ki, imtahanları keçirə bilmərik. Ona görə də çalışmaq, əlbəttə ki, çalışmaq lazımdır ki, bir yerdə bu çətin şəraitdə bu imtahanları keçirək, hamı gözləyir imtahanları, hamı həyəcanlıdır. Ona görə də bütün abituriyentlərdən, valideynlərdən bu məsələdə bizə dəstək göstərməyi xahiş edirəm. Xanlar müəllim, siz az öncə imtahanların keçiriləcəyi binalarda görüləcək tədbirlər barədə danışdıq pandemiya ilə əlaqədar, amma istərdim bir qədər geniş danışardıq bu barədə. Yəni hansı tədbirlər görüləcək, necə tənzimlənəcək öncədən bu hal? Tədbirli olsun. Bütün imtahan binaları mən qeyd edeyim ki, bundan əvvəlki bizim imtahanlarımızda da dezinfeksiya edilir bir mənalı şəkildə və imtahan günündən 2 gün əvvəl o binalara son baxış həyata keçirilir, bütün o binalar bağlanılır və yalnız imtahan günü səhər-səhər açılır, müəyyən havalandırma işləri həyata keçirilir və bu vəziyyətdə deyək ki, imtahan binalarının hazırlığı həyata keçirilir. Bir də var ki, imtahan binasına buraxılış rejimi. İmtahan binasına biz dedik ki, müəyyən saatlarda buraxılış deməli, rejimi həyata keçirilir. O mənada ki, imtahan iştirakçıları müəyyən saatlarda daxil olurlar imtahan binasına. Tibbi maska ilə mütləq təmin olunurlar. Mütləq onlar özləri taxmalıdır, özləri tibbi maska ilə imtahana gəlməlidir. İmtahan heyəti tibbi maska ilə təmin olunur. Dezinfeksiya edici vasitələr olur. Bütün imtahan binasının müəyyən yerlərində, imtahana siz daxil olarkən və yaxud sanitar qovşaqlar, bax, bunların hamısının vəziyyəti yoxlanılıbdır. Orada hamısı üçün müəyyən maye sabunlar, salfetlər, bax, bunların hamısı deməli, həyata keçirilibdir. Və burada əsas məsələlərdən biri də odur ki, bu imtahanlarda biz lokallaşdırma apardığımıza görə burada çox sayılı deməli, kütləvilik yaranmır. Müəyyən 220-250 bax, binalarda bu sayda imtahan iştirakçısı olur. Bu da bizə imkan verir ki, həm buraxılış rejimini rahat şəkildə tənzimləyək, orada bir sıxlıq yaranmasın, şagirdlər, abituriyentlər növbəli şəkildə imtahan binasına daxil ola bilsinlər. Eyni zamanda binanın önündə də
sıxlıq yaranmasın. Bax, elə biz buradan da müraciət edib demək istəyirəm ki, kimsə tutaq ki, əgər valideynlə imtihana gəlibsə, onlar o imtihanın binasının önündə sıxlıq yaratmasınlar, həmin o qaydalara riayət eləsinlər ki, hər hansı bir xəstəlik riski və yaxud yoluxma riski olmasın. Xanlar müəllim, bəs ali məktəblərə qəbul nə vaxta planlaşdırılır və ola bilərmi ki, sentyabrın 15-nə qədər bütün imtihanlar yekunlaşmasın? Ali təhsil müəssisələrinə qəbul imtahanlarının ikinci mərhələsini nəzərdə tutursunuzsa, indi bax bu həftə deyək ki, müəyyən imtahanlardır, növbəti həftə də imtahanlar yerdə qalan rayonlar və şəhərlərdə keçiriləcəkdir. Bununla da birinci mərhələ yekunlaşmış olacaq. Bilirsiniz ki, ali təhsil müəssisələrinə qəbul imtahanı iki mərhələdəndir. Bu, cari il məzunları üçün buraxılış imtahanıdır. Bu, birinci mərhələ hesab olunur və daha sonra isə ixtisas qrupları üzrə olan imtahanlar, bizim bildiyimiz bu ənənəvi blok imtahanları. Bu iki deməli, imtahanlar keçirildikdən sonra, bu həftə və növbəti həftə, ondan sonra isə planlaşdırılır ki, avqust ayı ərzində ixtisas qrupları üzrə olan imtahanlar keçirilsin. Bu imtahanlar da hər həftə deməli, təşkil olunacaqdır və ondan sonra indi siz bilirsiniz ki, nəticələr elan olunmalıdır, nəticələrin yoxlanılması prosesi həyata keçirilməlidir. Daha sonra ixtisas seçimi həyata keçirilir, ixtisas seçiminə də haradasa bir 10 gün vaxt lazım olur. İndi çalışacaq ki, təbii ki, dərs başlayana qədər bu proses yekunlaşsın və deməli, artıq dərs başlayanda onlar hazır olsunlar. Amma hər hansı bir deyək ki, ola bilsin indi bizdən asılı olmayan səbəblərdən indi gecikmə olsa da, amma nəzərdə tutulub ki, bu imtahanlar hamısı keçirilsin. Yəni, mərhələli şəkildə hər həftə bu imtahanlar keçirilsin. Xanlar müəllim, son sualımda magistratura qəbul olanların bugün qeydiyyatı başa çatır, bayaq dediyimiz kimi. Bəs onlar nəyə diqqət etməlidirlər? Magistraturaya bilirsiniz ki, bu illəri imtahanlar bir mərhələdə həyata keçirilmişdi və həmin imtahanlarda iştirak edib müsabiqə şərtlərini ödəyənlər, ali təhsil müəssisələrinə qəbul olunanlar qəbul olduqları təhsil müəssisəsində qeydiyyatdan keçməli idilər. Artıq bu proses bu günləri yekunlaşır. Pandemiya ilə əlaqədar bütün ali təhsil müəssisələri tərəfindən onlayn şəkildə bu proses həyata keçirilibdir. Bilirsiniz ki, müəyyən sizdən sənədlər tələb olunur. Siz o sənədləri toplamalı idiniz, daha sonra getməli idiniz ali təhsil müəssisəsində. Amma bu ilin yeniliyi ondan ibarətdir ki, bu onlayn şəkildə bu proses həyata keçirilibdir. Sistemlər inteqrasiya olunubdur. Hətta əvvəllər tələb olunurdu arayış, sizin bakalavr pilləsini bitirməyiniz haqqında arayış. Ona da Dövlət İmtahan Mərkəzi tərəfindən imkan yaradılmışdı ki, ali təhsil müəssisələri onu elektron şəkildə həmin o arayışı götürə bilirdilər və bu günləri yekunlaşır. Mən tövsiyə edirəm ki, bütün bakalavrlar kim ki qeydiyyatdan keçməyibdir, onların günün sonuna qədər vaxtı var, daxil olsunlar hansı ali təhsil müəssisəsinə giriblərsə, onun saytına o saytların müvafiq bölmələri var magistratura ilə bağlı. Orada hansı qaydada bu qeydiyyatı həyata keçirmək mümkündür? Bəzi ali təhsil məsələləri ayrıca bir platforma yaradıblar. Orada qeydiyyatdan keçirsiniz. Bəzi ali təhsil məsələləri sənədləri e-mail ilə qəbul edirlər. Yəni, bunun formasına baxsınlar ki, hansı formadadır və mütləq şəkildə bugün axırıncı gündür öz sənədlərini göndərsinlər ki, onların qeydiyyatı aparılsın. Müsabiqədə qayda belədir ki, əgər siz qeydiyyatdan keçmirsinizsə, bu elə qəbul olunur ki, siz təhsil almaqdan imtina edirsiniz və gələcəkdə sizin həmin yeriniz boş yer kimi yenidən vakansiya çıxarılacaqdır. Ona görə də diqqətli olmaq lazımdır ki, bu günün sonuna qədər bu proses tamamlansın. Çox sağ olun, xanlar müəllim. Təşəkkür edirik bütün suallarımızı cavablandırdığınız üçün. Tamaşaçıların bir daha nəzərinə çatdıraq ki, qonağımız Dövlət İmtahan Mərkəzli Mətbuat Katibi Xanlar Xanlarzadə idi.